Qış turizm mövsümü başlayıb. Maddi cəhətdə imkanınız çatırmı qışda istirahət etməyə? Bəli, razıyam. Çox münasibdir qiymətlərdə. Özüm də yəni iştirak edirəm qış turizmində. Həm münasibdir qiymətlər, razıyam. Baxır məsələn sən turizmlərə axdır. Sən turistən getdiyi yerlərə bahadır, belə yerlər var ucuzdur. Aha. Ucuz yerlərə indi çox insanın gücü çatır, amma biraz baha olanda heç kimin gücü çatmır da. Ona görə məsələn indirimlər olsa lap yaxşı olar. Xüsusən də tələbələrə. Bəli. Valla, hələ ki tətilə çıxmamışıq ki, qiymətlərin azalır. Və tətilə çıxmamışıq. Yəni, bu haqda xəbəriniz yoxdur? Yoxdur. Xeyr. Səbəb? Səbəb üçün ki, çox bahadır. Hə, qiymətlərinə görə. Bəli. Ən son harada istirahat edəmişsiniz? Şahdağda. Şahdağda getdiniz. Yəni, qiymətlər bir növ, yəni, münasib olmadı siz. Yox. Qiymətlərlə o, belə dəyif bilmirəm, hələ ki, Son. Belə ən son harada olmuşsunuz istirahətdə? Ən son Şahdağda. Oradakı yəni qiymətlər siz bir növ qane edə bildiniz mi? Keçən qış etmişdim, bəli, belə deyək, qane etdi. Həm edir, həm etmir. Qiymətləri fərqli yerlər var. Yəni, bəli, bəli, hər yerin öz qiyməti var. Bəli, nə düşünürsən? Yeni il qabağı biraz baha olur, bayram qabağı da. Aha. Amma belə adi vaxta yaxşıdır. Normaldır, qiymət qaldırmırlar. Amma onsa, bayram qabağı qiymət qaldırır. Hər onsa öz büdcəsinə uyğun şey deyir də, ona görə. Belə normaldır, amma yeni il qabağı biraz qalxır. Bayram qabağı qalxması yaxşı olar. Bir də oradakı rahatlıq, oradakı vəziyyət necə? Sizi qane edir mi? Vəziyyət yaxşıdır. Yaxşıdır, yaxşıdır. Yəni, əslində qiymətlər deyəndə bir şeyin keyfiyyəti artanda qiyməti də artır da, belə deyək də. Yəni, mən razı bəzi şeylər var ki, düzdür. Biraz qiymətləri artıq olur, amma yəni mən öz adımdan deyirəm ki, bəzi şeylərə görə razıyam. Yəni, imkanım çatdığı dərəcədə razıyam. Bəs keyfiyyət baxımından nə deyərsiniz? Keyfiyyət baxımından da ki, yəni qiymət artırsa, yəni məncə keyfiyyət də artır. Yəni keyfiyyəti zəif olan bir şeyin heç vaxt qiymətini məncə çox qoymazlar. Yaxşıdır, hər şey gözəldir, əyaladır. Hər insan ən azından müraciət edə bilər, gedə bilər. İstirahətin də gözəlliyinə hazırlaşa bilər. Keyfiyyət baxımından nə deyərdiniz? Razı keyfiyyət yaxşıdır. Hər insanın maddi cəhətinə görə də belə baxır. Yəni biraz aşağı təbəqələr, yəni maddi cəhətin əgər zəifdirsə, o yeri seçə bilməlisən. Bir bazı pula düzəliş eləməlisən, getməlisən, belə. Azərbaycanda da yenə qış turizmi çox şey deyil, yoğun deyil. Bir də hani xarici vətəndaşlara əsnafın baxış açısı biraz fərqlidir. Hani xarici vətəndaş bir yerə girəndə bir lokantaya, nə bileyim, Azərbaycanlı kimi baxmırlar. Hani ondan nasıl biraz daha fazla pul alırım gibisindən bir şey oluşuyor insanlarda. O yüzden biz hep korkuyoruz böyle dışarılara çıkmaya. Ama ümumiyyətlə Azərbaycan güzel yani, seviyoruz. Biz de biləm ki Azərbaycanda hər şey çox bahadır. Cəmatın imkanı yoxdur. Bunu cəmat 3 dənə Türkiyə gedir. Tanışlarım gedir onların.